Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə xəbərlərinə baxırsınızsa, deməli, sağlamlığınız sizin üçün çox vacibdir. Sizinlə Günel İbadovadır. Baxaq görək dünyada və ölkəmizdə hansı vacib tip hadisələri baş verib. Ekranda gördüyünüz bu insan ilin uşağı adını alıb. Səbəbi isə dəri xərçənginə çarə tapmaqdır. Birlikdə izləyək. 15 yaşlı yeni yetmə ilin uşağı seçilib. Heyman Bəkkeli adlı gənc minlərlə insanın ölümünə səbəb olan dəri xərçənginin müalicəsində faydalı sabun icad etdiyinə görə bu ada layiq görülüb. O, 7 yaşından kimyəvi reaksiyalarla maraqlandığını qeyd edib. Heymanın icad etdiyi sabun insan dərisini qoruyan, dendritik hüceyrələri aktivləşdirən və xərçəng hüceyrələri ilə mübarizə aparmağa imkan verən birləşmələrdən hazırlanıb. Tərkibində imiquimod adlı kimyəvi birləşməni daşıyan nanopartikullar var. İmiquimod tərkibli hüceyrəli xərçəngin müalicəsində effektiv təsirə malikdir. Bu icad sayəsində Heyman 3 milyon dollar qazanıb və Amerikanın gənc elm adamı müsabiqəsində birinci yerə layiq görülüb. Mən həmişə biologiya və texnologiya ilə maraqlanmışam. Bu müsabiqə mənə ideyalarımı nümayiş etdirmək üçün mükəmməl platforma təqdim etdi, deyə o açıqlama verib. Artıq gələcək insanların bətnində, zatında, bədənində plastik olacaq. Bununla da deyə bilərik ki, plastik insanlığa qalib gəldi. Məsələ burasındadır ki, Çinli alimlərin apardığı yeni araşdırmada məlum olub ki, kişilərin nüftələrinin tərkibində belə artıq plastik var. Tibb bacısı çatışmazlığı xəstələrin ölüm riskini artırır. İngiltərədəki Southampton Universitetinin tədqiqatçıları tibb bacısı çatışmazlığının xəstələrin sağlamlıq vəziyyətinə təsirini araşdırıb. Tədqiqat zamanı 4 İngilis Milli Səhiyyə Xidməti saytında 2015-ci ilin aprelindən 2020-ci ilin fevralına qədər təxminən 214 min xəstəxanaya daxil olan cərrahi xəstələrin və işçilərin məlumatları təhlil edilib. Məlum olub ki, tibb bacılarının və tibb bacısı köməkçilərinin çatışmazlığı infeksiya və digər mənfi nəticələr də daxil olmaqla daha yüksək ağırlaşma riski ilə əlaqələndirilir. Cərrahi əməliyyatı keçirən xəstələrin təhlükəsizliyi çox vacibdir və müvafiq sistemlərə, siyasətlərə və prosedurlara təsir göstərir. Bu tədqiqat iş yükünün də əhəmiyyətli olduğunu xatırladır. Cərrahiyyə şöbəsinə daxil olan və çıxan xəstələrin təhlükəsizliyini təmin etmək üçün palatalarda tibb bacısı heyətinin olması çox vacibdir, deyə tədqiqatın müəllifi və İngiltərədəki Southampton Universitetinin baş elmi işçisi Paul Meredith açıqlayıb. Xəstəxanalarda tibb bacılarının say azlığı kifayət qədər ölümlərə səbəb olur. Bu necə baş verir? Nəyə görə belədir? Sualın cavabı növbəti sujetdə. Tibb bacısı çatışmazlığı xəstələrin ölüm riskini artırır. İngiltərədəki Southampton Universitetinin tədqiqatçıları tibb bacısı çatışmazlığının xəstələrin sağlamlıq vəziyyətinə təsirini araşdırıb. Tədqiqat zamanı 4 İngilis Milli Səhiyyə Xidməti saytında 2015-ci ilin aprelindən 2020-ci ilin fevralına qədər təxminən 214 min xəstəxanaya daxil olan cərrahi xəstələrin və işçilərin məlumatları təhlil edilib. Məlum olub ki, tibb bacılarının və tibb bacısı köməkçilərinin çatışmazlığı infeksiya və digər mənfi nəticələr də daxil olmaqla daha yüksək ağırlaşma riski ilə əlaqələndirilir. Cərrahi əməliyyatı keçirən xəstələrin təhlükəsizliyi çox vacibdir və müvafiq sistemlərə, siyasətlərə və prosedurlara təsir göstərir. Bu tədqiqat iş yükünün də əhəmiyyətli olduğunu xatırladır. Cərrahiyyə şöbəsinə daxil olan və çıxan xəstələrin təhlükəsizliyini təmin etmək üçün palatalarda tibb bacısı heyətinin olması çox vacibdir, deyə tədqiqatın müəllifi və İngiltərədəki Southampton Universitetinin baş elmi işçisi Paul Meredith açıqlayıb. Bütün alimlər bizi gələcəkdə mövcud ola biləcək aclıqdan qorumaq haqqında danışır. Düzü marketlərdəki bolluğu görəndə bu haqda düşünmək belə insana gülməli gəlir. Amma məsələ burasındadır ki, ciddi cəhdlə bütün alimlər və araşdırmalar onu göstərir ki, növbəti nəsillər qida tapmaqla bağlı çətinlik yaşayacaqlar və bunun həlli yollarında maraqlı bir məhsul, süni yetişdirilmiş yosunların tərkibində olan vitaminlər, zülallar bütün qidaları əvəz edə bilər deyirlər. Çox maraqlı xəbərdir, birlikdə izləyək.
Mikroyosunlar qlobal aclığa son qoymaq və planeti xilas etmək üçün gizli silah ola bilərmi? Ticarət məqsədi ilə yetişdirilən mikroyosunlar qida çatışmazlığı ilə mübarizə aparmaq üçün həyati, vacib qida maddələrini təmin edir. Bundan əlavə, ənənəvi kənd təsərrüfatına əlverişli alternativ təqdim edir. Üstəlik, bu məhsulun yetişdirilməsində pestisidlərə və əkin sahələrinə ehtiyac yoxdur. Mikroyosunlar həmçinin karbon emissiyalarını və çirkab sularını azaltmağa da kömək olur. Nutrition jurnalında dərc olunmuş məqalədə Avstraliyalı tədqiqatçılar bildirib ki, mikroyosunlarla qidalanma bəşəriyyətin bir çox problemlərinin həlli ola bilər. Mikroyosunlar lipidlər, karbohidratlar, sülallar, vitaminlər və minerallar kimi əsas qida maddələri ilə zəngindir. Omega-3 yağ turşuları, pəhriz lifi və ya zülallar kimi xüsusi qida ehtiyaclarını ödəyəcək komponentlərə malik olan mikroyosunlar tərkiblərinə görə fərqlənir. Vaxt var idi ki, bu məhsul hamımızın soyuducusunda mütləq şəkildə olmalı idi, amma indi hər insan istifadə eləmir. Amma tapılıb ki, sən demə, məhz bu məhsulu su ilə qarışdırıb içdikdə və hətta üzümüzə sürtdükdə xeyli cavanlaşırıq. Baxaq görək söhbət nədən gedir. 40 ildən sonra qocalma əleyhinə gizli içkinin sirri açıqlanıb. Araşdırma Florida Universitetinin dermatologiya şöbəsinin tədqiqatçıları tərəfindən aparılıb. Tədqiqatın müəllifi qeyd edib ki, qocalma əleyhinə olan içki təmiz konsentratlaşdırılmış zoğal şirəsindən hazırlanıb. Mütəxəssislər 20 könüllüyə 6 həftə ərzində zoğal tərkibli içki verərək təcrübə aparıb. Nəticədə zoğal şirəsi içən təcrübə iştirakçıları dərilərinin daha hamar və sıxlaşdığını qeyd edib. 40 yaşdan yuxarı qadınlarda isə qırışların daha az olduğunu göstərib. Tədqiqatçılar həmçinin xüsusi cihazdan istifadə edərək qadın dərisinin elastikliyini ölçüb. Qeyd edək, araşdırma Nutrients jurnalında dərc olunub. Bina evində yaşayırsınızsa, bu xəbər sizin üçündür. Həkimlər hansı mərtəbədə yaşamağın daha faydalı olmağı ilə bağlı məlumat yayıb. Baxın, görün, siz sağlamlığınız üçün faydalı olan mərtəbədə qalırsınız, yoxsa əksinə? Hansı mərtəbədə yaşamaq daha yaxşıdır? Pulmonoloq havanın təmizliyi, günəş işığı və radiasiya, yəni günəş şüası enerjisi baxımından hansı mərtəbədə yaşamağın daha yaxşı olduğunu açıqlayıb. O, yaşamaq istədiyiniz binanın mərtəbəsini seçərkən diqqət etməli olduğunuz məqamları qeyd edib. İlkin olaraq, havanın təmiz olması çox vacibdir. Aşağı mərtəbələrdə küçədən çıxan işlənmiş qaz, toz və digər çirklər səbəbiylə hava daha da çirkli ola bilər. Adətən bu 6-8 mərtəbə hündürlüyünə qalxır. 20-ci mərtəbədə isə hava daha təmizdir. Həmçinin otaqlara düşən günəş işığı da mərtəbə seçimi zamanı diqqət etməli olduğunuz məqamlardan biridir. Döşəmə nə qədər yüksəkdirsə, otağa daha çox günəş işığı daxil olur. Aşağı mərtəbələrdə günəş işığı ağaclar, binalar və ya digər obyektlər tərəfindən məhdudlaşdırılır. Yuxarı mərtəbələrdə isə daha çox işıq alacaqsınız. Digər məqam isə radiasiya, yəni günəş şüası enerjisidir. Normal şəraitdə radiasiya yaşayış binalarının bütün mərtəbələrində eynidir. Hündürlüklə radiasiyanın artması kosmik şüalardan qoruyan atmosferin azalması ilə əlaqədardır, lakin bu zərərsizdir. Nəticədə 2-ci və 20-ci mərtəbələr arasında seçim etdikdə təmiz hava və günəş işığı baxımından hündür mərtəbələrdə yaşamaq üstünlüyü verilir. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Ümid edirəm ki, hazırladığımız xəbərlər daha sağlam olmağınıza fayda verəcək. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.